Kriminal aləmdə Lotuqulu ləqəbi ilə tanınan Nadir Səlifov Türkiyədə qətlə yetirilib. Report Türkiyə mətbuatına istinadən xəbər verir ki, o Antalya'da şam etdiyi zaman yaxınları tərəfindən sui-qəstə məruz qalıb. Lotuqulunun başından 4 güllə yarası aldığı bildirilir. O xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. İlkin məlumata görə onu öldürən şəxs də yaralanıb və hadisə yerindən qaçmağa müvaffəq olub. Ancaq cinayətkar Antalya Dənizli yolunda polislər tərəfindən saxlanılıb. Allah rəhmət eləsin.